Əziz və dəyərli izləyicilərimiz, indi sizlərə işçi olmaqla iş yəsi olmağın arasındakı fərqini göstərəcəm. Və bunu niyə çəkirəm? Ona görə çəkirəm ki, həm bizə WhatsApp-da yazırsınız, həm də şərhlərdə yazırsınız ki, sizdə vakansiya var, bu necə işə götürürsünüz falan filan. Yəni, bizim çəkdiyimiz videolar işə götürməyə aidiyyəti yoxdur. İndidən deyin biləsiniz. Bizim çəkdiyimiz videolar özünüzə iş qurmaq üçün çəkilən videolardır. Yəni, bizdə vakansiya yoxdur. Və özünüz fikirləşin. Yəni, işçi olmaqdansa, iş yiyəsi olmaq daha gözəldir. Bu, indi sizə göstərəcəm. Deməli, 1000 manat. Bu, 1000 manat maaşdır. Və 1000 manat maaş bir müddət gedir. Biraz qalxır olur 1200 manat. Və beləcə işdən çıxana kimi düz xətt olaraq gedir. 1200, 1200, 1200, 1200. Yəni, hər ay qazancın olur 1200. Biri də var ki, misal üçün, günə 100 manatdan ətir satsın, 50 manat deyək ki, sənindir. Bu eləyir aya 1500 manat pul. 1500 manat deyək ki, qalxdın, gələn ay 2000 manat. Sonra, misal üçün, dükkan açdın, 3000 manat, 5000 manat. Və bu, hər ay qalxa-qalxa gedir. İndi özünüz fikirləşin, düz xətt olaraq 1200 manatla işləmək yaxşıdır. Məsəl üçün deyirəm, 1200 manatla. Lap 2000 maaş verilsin. Yəni, düz xətt olaraq bu cür getmək yaxşıdır. Yoxsa, hər ay irəliyə-irəliyə, inkişaf eləyə-eləyə getmək yaxşıdır. Və enerjimizi öz işimizə qoymağımız yaxşıdır, yoxsa başqasının işinə qoymağımız yaxşıdır. Ona görə də bunu demək istəyirəm ki, sizə ətir əslində gözəl ticarətdir. İş olaraq bərəkətli işdir. Qazanclı, yəni gəlirli işdir. Əgər bu işə girişmək istəyirsinizsə, yəni imkanı olan dükan açsın. Yəni biz hər bir şəraiti yaradırıq dükan üçün. İmkanı olmayan da ən azından diplomatla Allahın izniylə satış eləyə bilər və diplomatlarımız da sayısız hesabdadır. Yəni kim diplomat istəsə 48 ədəddir içi və içi də rahat doldurulur. 500, 600, 700 manata verilir. Yəni ətirdən ətirə qiymətlər dəyişir. Və diplomatın olmağı da niyə yaxşıdır? Çünki səyyarların əksəriyyəti, nə bilim, sumkada və yaxud kulokun içində falan belə